Salam, Elxan Xanəlizadə kanalına baxırsınız və biz bu günləri yeni bir layihəyə başlayırıq. Bu layihədə həm söhbətlərimizin zövqünü bilmiş, öyrənmiş olacağıq. İlk qonağımızı hal-hazırda sizə təqdim edəcəm və qonağa ünvanlanan qısa suallarla onun ən sevdiyi nələrdir, onu öyrənmiş olacağıq. Beləliklə, ən layihəsi və ilk qonağımız Respublikanın əməkdar artisti İlham Hüseynovdur. Xoş gəlmisən, İlham. Təşəkkür edirəm ki, razılıq verdin bu layihədə ilk iştirakçı olaraq suallara cavab verməyə. Hazırsansa başlayaq. Sualları sürətli verəcəm və sən ən sevdiklərini sayacaqsan. Beləliklə, ilk sualım. Ən çox sevdiyiniz şeir? Ramiz Rövşənin Yenə də bu şəhərdə üz-üzə gəldik. Ən çox sevdiyiniz şair? Ramiz Rövşən. Ən çox sevdiyiniz mahnı? Kimlər gəldi, kimlər getdi bu dünyadan? Ən çox sevdiyiniz bəstəkar? Tofiq Quliyev. Ən çox sevdiyiniz insan? Çətin sual oldu, çünki ümumiyyətlə insan mükəmməl deyil. Az da olsa mənim həyatda sevdiyim insanlar var. Onlar mənim üçün əlimin 5 barmağı kimidir. Heç birini bir-birindən ayıra bilmərəm, ona görə də heç birinin adını çəkməyəcəm. Amma sevdiyim insanları mən doğrudan da sevirəm. Ürəkdən sevirəm, heç birini bir-birindən ayıra bilmərəm. Çünki hamısını sevirəm axı. Yaxşı cavabıydı. Ən çox sevdiyiniz piyes? Belə bir dramaturq var, Temas Williams. Onun Şüşə Heyvanxana. Şüşə Heyvanxana. Bəs onda ən çox sevdiyiniz dramaturq? Dramaturq. Hansı ideologiyaya xidmət elədiyindən asılı olmayaraq, onun dramaturji istedadı baxımından mənim üçün ən çox sevdiyim dramaturq Cəfər Cabbarlıdır. Ehtiramla anırıq Cəfər Cabbarlını. Ən çox sevdiyiniz bu rəsm əsərlərindən söhbət gedir. Hansı rəsm əsəridir? Mona Lisa. Nə gözəl. Bəs onda ən çox sevdiyiniz sənət növü nədir? Təbii ki, aktyorluq sənəti. Amma mən bir də dünyaya gəlsəydim, təbii ki, yenə də şablon da olsa deyəcəm, yenə də aktyor olardım. Amma bununla paralel, mən hansısa bir iki sevdiyim musiqi aləti var. Mütləq onların ikisindən birini seçib o alətdə həyatım boyu ifa eləyərdim. Bunun biri skripkadır, biri piano. Super. Ən çox sevdiyiniz sənətkar? Mənim üçün sənətdə ən doğma, ən yaxın, ən məni heyran eləyən insan Rövşən İsaqdır. Ən çox sevdiyiniz içki? Konyak. Ən çox sevdiyiniz gül? Lavanda. Ən çox sevdiyiniz rəng? Yaşıl. Ən çox sevdiyiniz idman növü? Kickboks. Ən çox sevdiyiniz insani xüsusiyyət? Vicdan. Ən çox sevdiyiniz şəhər? Mən 10 il Rusiyanın Omsk şəhərində yaşamışam. Ən çox sevdiyim şəhər, bax, odur, Omsk şəhəri. Ən çox sevdiyiniz mövsüm? Payız. Ən çox sevdiyiniz rəqəm? 7. Ən çox sevdiyiniz bayram? Yeni il bayramı. Mən bu sualı özüm də cavab verə bilərdim sizin əvəzinizdən. Bilirəm, yeni ili çox sevirsiniz. Bugün biz İlham Hüseynovun zövqünü öyrənmiş olduq. Ən layihəsində ilk qonağımız Respublikanın əməkdar artisti İlham Hüseynovuydu. Çox səmimi bir atmosferdə baş tutdu bizim söhbətimiz. Məqsəd də o idi ki, biz sizi ənlərlə tanıyaq. Çox sağ olun. Mənim üçün də çox maraqlı oldu. Təşəkkür edirəm məni söhbətə dəvət elədiyin üçün. Siz Elxan Xanəlizadə kanalında İlham Hüseynovun iştirakı ilə ən layihəsinə baxırdınız.
təşəkkür edirəm. Videoda daha çox kimləri görmək istəyirsiniz bu layihədə? Şərhlərdə həmin görmək istədiyiniz aktyorların, yaradıcı insanların adını yaza bilərsiniz ki, biz onların da zövqünü sizinlə bərabər öyrənmiş olaq. Sağ olun.